Rusiya və Azərbaycan əlaqələri sabit şəkildə inkişaf edir. Bu barədə heç bir şübhə yoxdur. Dostluq abu-havası var. Bütün istiqamətlərdə irəliləyirik. Bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikov mətbuat konfransında deyib. Səfir bildirib ki, ticarət ikitərəfli əməkdaşlığın əsas sahələrindən biridir. Boçarnikovun sözlərinə görə, bu ilin yanvar-mart aylarında ölkələr arasında ticarət dövriyyəsi yarım milyard dolları keçib. Bu, ötən ilin eyni dövri ilə müqayisədə 10% çoxdur. Səfirin sözlərinə görə, keçən il ticarət dövriyyəsi 2 milyard 400 milyon dollar təşkil edib və bu da əsasən qeyri-neft sektorunun payına düşür. Səfir ötən il Azərbaycana gələn Rusiya turistlərinin sayını da aşağılayıb. Скажу, что в 18-м году было 2018-ci ildə Azərbaycana 800 min rusiyalı turist gəlib. Deməli, Azərbaycan Rusiya üçün daha cazibəli yerə çevrilir. Moskvada Azərbaycanın turizm nümayəndəliyi açılıb, qarşılıqlı əməkdaşlıq qurulur. Ölkəmizin regionları ilə Azərbaycan arasında daşımalar həyata keçirəcək təyyarə reislərinin sayını daha da artırmaq üçün müzakirələr aparılır. Xəzərdə turist gəmi reislərinin də açılmasına dair hazırlıq işləri görülür. Səfir həmçinin Dağlıq Qarabağ münaqişəsinə də toxunub. O bildirib ki, Moskva Qarabağ üzrə danışıqlar prosesinin davam etdirilməsini alqışlayır. Onun sözlərinə görə, ATƏT-in Minsk qrupunun həmsədrləri Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üzrə təkliflərinin təfərrüatlarını açıqlamırlar. Onların birgə bəyanatında humanitar sahə və təhlükəsizliyin təmin edilməsi barədə danışılır. Xarici İşlər Nazirliyi yaxın zamanlarda görüşmək təklifini qəbul ediblər, Boçarnikov deyib. Mikhail Boçarnikov Rusiya-Azərbaycan sərhəddinin demokratiyası mövzusuna da toxunub. Səfir bildirib ki, bu məsələ üzrə növbəti görüş gəlin həftə Bakıda keçiriləcək. Rusiya-Azərbaycan sərhəddinin delimitasiyası tamamlanıb. Demokratiya prosesi dostluq şəraitində davam etdirilir. Bu ölkələri ayırmaq yox, birləşdirmək məsələsidir. Statın sonu. Mikhail Boçarnikov Samur çayı üzərindəki körpünün tikintisinin ilin sonuna qədər başa çatdırılacağını deyib. Onun sözlərinə görə işlərin 50%-dən çoxu tamamlanıb. Məlumat üçün bildirək ki, körpü tikintisi layihəsi 2013-cü ilin avqustunda Rusiya ilə Azərbaycan hökumətləri arasında imzalanan saziş çərçivəsində həyata keçirilir. Yeni körpü 1957-ci ildə inşa olunan mövcud körpünü əvəz edəcək.